bu asəli suallardan 7 8-ci siniflər üçün ə, və nisbətən maraqlı sualdır. Reqbi komandası deyir 2022-ci ildə 7-ci, 8-ci və 9-cu oyunlarında sırasıyla 24 17 25 xal topladı. Onların 9 oyunlu toplamış olduğu ortalama xalı ilk 6 oyundakı ə, ortalama xaldan daha çox idi. 10 oyun sonrasında, yəni 10 dənə oyun var. O 10 oyun sonrasında onların ortalama xalı 22-dən çox oldu. Onların 10-cu oyununda topladığı xal ən az nəsə ola bilər. Deməli burada nə yaza bilərik? Uşağım mən burada qeyd edirəm. 1 2 3 4 5 6 7 8 9 və 10. İndi burada bizə bəzilərinin neçə bal olduğunu deyir. Uşağım 7-ci oyunda 24 24 xal toplayıb 8-ci oyunda 17 toplayıb və 9-cu oyunda 25 topluyub. Bir dəqiqə. 25 topluyub. Burda belə yazaq yaxşı. 9-cu oyunda 25 topluyub. Nədir? Onların 9 oyunda toplanmış olduğu ortalama xalı. Mən məsələn A, B, C, D, E, K. Bunları bu şəkildə işarələsəm və bu cəmə bir dənə kənarda ayrıca +C +D +E +K bərabər 1 deyək ki, tutaq ki, m götürsəm, m götürsəm. Onda bu 6 oyunda ortalama xal m bölə 6 olar. m bölə 6. 9 oyunda isə ortalama xal, tutaq ki, bunun cəmi m değildi. m üstəgəl m üstəgəl 24 17, deyiləş 41 + 25 66. m üstəgəl 66 bölək 9 olar. Yəni 9 oyunda toplanılmış ə, orta xal ədədi ortaq kimi yanaşsaq m + 66 / 9 olar. Daha sonra deyir ki, yəni bu 9 oyunda toplanmış orta xal ilk 6 oyunda toplanmış orta xaldan ortalama xaldan yəni daha çoxdur. Böyükdür dəyər ki, n / 6-dan. Bunları ixtisar edəsəm mən dəyər ki, 6 ilə 9 ixtisar getsəm düyə. Ha. 6 ilə 9 gətsə burda qalar nə? Tuşaçı burda qalar. E, 3 gətsə 2 qalır, burda gə qalır 3. Onda çarpaz vursam 2m üstə gəl 6 vurax e, 66 vurax 2 132 olur. Böyükdür 3m-dən. M də onda kiçik olur nədən? M kiçikdir 132-dən. Aha, m kiçikdir 132-dən. Sonra nə deyir? deyək ki 10 oyun sonrasında indi buna da bir deyək ki x olsun, x olsun. 10 oyun sonrasında onların ortalama balı 22 xaldan çoxdursa, ortalama balı 22 xaldan çoxdursa, tutaq ki onda burada nə olur? Belə götürək də cəmə m demişdik. m + 66 + x bölək 10-a böyükdür nədən 22-dən əgər deyir 22-dən çoxdursa, böyük 22-dən. Onda burada bərabər demir ha, orada yəni böyükdir. Deməli burada nə olur? E M-in yerinə burdan yaxşı oldu nə yaza bilərik? 131 yaza bilərik. 131 olsa, 131 + 66 + x > 220-dən. 131-in üzərinə 66 gəlsəm, təsəvvür et, burada nə eləyir? o deyək ki 197 olur. Aha, onda x böyükdür 220 - 197. 220 - 197. Ki burada da x böyük nədən? 23-dən olur. Bir də baxaq. 23-dən böyüksə ən kiçik aha, ən az nə ola bilər? C variantı olur deyəsən, burada x = 24 olur. Biz burada bilmirəm tam olaraq nə göstərmişik? Ancaq bu həlli bu qaydadır. Ola belsin ki, orada bəlkə də bərabər götürmüşük, elə 22, 23-ü tapan kimi cavab aparıb yənimiz yazmışıq. Yenə də baxmaq lazımdır o suala. Yəni 30-cu sualda 7-ci sinif, 7-8-ci siniflər üçün deməli nə oldu? 24 oldu, C variantı bu sualda.